Salam, hörmətli tələbələr. Mən Məmmədova Səidə, Sumqayıt Dövlət Universiteti Biznesin Təşkili və Menecment Katedrasının baş müəllimi. Bugünkü mövzumuz menecment fənnindən menecmentin təşəkkül tapması və inkişafıdır. Bazar iqtisadiyyatına keçidlə əlaqədar olaraq bizim leksiyonumuza bir sıra məfhumlar, bir sıra anlayışlar daxil olmuşdu. Bunlardan biri də menecmentdir. Menecment özünün digər fənlər kimi çox qədim bir tarixi inkişaf yolu keçmişdir. Və bu tarixi inkişaf yolunda menecment anlayışına, ümumiyyətlə, menecment anlayışı müxtəlif məfhumlarla ifadə olunmuşdur. Qədim dövrdə menecmenti demagog sözü ilə ifadə olunurdu. Daha sonralar bu söz despotiya və despotizm kimi ifadələrlə əvəz olundu. Pedagogikada isə təlimləndirmə, tərbiyələndirmə, təşkil etmə bacarığı mənasında işlənilmişdir. Məşhur alman tarixçisi Schaiden'in fikrincə isə menecment sözü italyancada atların idarə edilməsini bacarmaq kimi başa düşülürdü. İngiliz dilində isə deməli ağıllı hərəkət etmə, ondan sonra deməli uğurları tutma mənasında işlənilmişdir. İdarə etmənin özünün qeyd etdiyim kimi çox qədim bir tarixi vardır və həmin tarixi dövrləri 4 dövrə bölünür. Birinci qədim dövr adlanır. Yəni ümumiyyətlə ictimai iftai icma quruluşunda tayfalar, qəbilələr, başçılar tərəfindən, rəhbərlər tərəfindən idarə olunurdular. Deməli, Misir piramidasının, Babilistan asma bağlarının, Çin səddinin inşası onu göstərir ki, o dövrdə də yəni, idarə etmə mövcud olmuşdur. Əks halda belə bir sənət əsərlərinin, belə bir nümunələrin inşası mövcud ola bilməzdi. Lakin o dövrdə idarə etmə çox primitiv bir qaydada həyata keçirilirdi. Zaman keçdikcə, ictimai-iqtisadi formasiyalar bir-birini əvəz etdikcə, idarə etmə də özü müəyyən qədər təkmilləşmişdi. Deyək ki, burada quldarlıq dövründə, daha sonra feodalizm dövründə deməli, dövlət təsərrüfat sahələrinin inkişafı idarə etmənin nisbətən inkişafına səbəb olmuşdu. Və bu nöqteyi nəzərində demək olar ki, orta dövrdə idarə etmə nisbətən inkişaf etmiş və təkmilləşməyə başlamışdı. Ticarət münasibətlərinin inkişafı, torpaqların ayrı-ayrı insanların əllərində cəmləşməsi və yeni təsərrüfat layihələrinin yaranması və inkişafı idarə etmə əməyinin təkmilləşməsini tələb edirdi. İkinci dövr sənaye dövrü adlanır. Bu dövr özü, demək olar ki, 18-ci əsrin sonlarından 19-cu əsrin axırlarına qədər davam etmişdi. Və sənayeləşmə dövründə idarə etmə sahəsində yeni prinsiplər, yeni metodlara ehtiyac yaranmışdı. Və bu prinsip və metodların deməli, yaranmasına olan tələbat özü mürəkkəb idarə etmə formalarını asanlaşdırmaq məqsədini güdürdü. Yaranan sənaye sahələri demək olar ki, artıq köhnə idarə etmə formaları ilə, texnologiyası ilə idarə oluna bilmirdi. Sənayeləşmə dövründə idarə etmə fəaliyyəti özünün inkişafının demək olar ki, yeni bir mərhələsinə qədəm qoymuşdu. Burada artıq iri və zavod və fabriklərin rəhbərləri idarə etmə təcrübəsinə sahib olmaqla fəaliyyətə yeniliklər gətirirdilər. Belə ki, idarə etmə deməli, asanlaşdırmaq üçün idarə etmə strukturu genişlənirdi. Aşağı rəhbərlərin, yəni aşağı səviyyəli rəhbərlərin nəzarət fəaliyyətindən yararlanmağa çalışırdılar. Üçüncü dövrümüz adlanır sistemləşdirmə dövrü. Bu da bu dövr özü elmi idarə etmə dövrünün yaranması ilə əlaqədar olmuşdu. Sistemləşdirmə dövründə demək olar ki, idarə etmə bir elm kimi sistemləşdi. Onun funksiyaları, prinsipləri, metodları deməli, tətbiq olunmağa başladı. Və idarə etməyə ilk dəfə elmi yanaşmanı məşhur Amerikan iqtisadçı mühəndisi Friedrich Taylor tərəfindən
həyata keçirilmişdi. O özünün elmi idarə etmənin prinsipləri əsasında əsərində deməli bu haqda yazmış və o zamandan da menecment özü bir elm kimi tanınmağa başlamışdı. Və nəhayət 4-cü dövrümüz informasiya dövrüdür. Bu informasiya dövrü idarə etmənin son nəzəriyyələrinə əsasən Kəmiyyət İdarə Etmə Məktəbinin nümayəndələri tərəfindən yaradılmışdır. Bu məktəb özü riyaziyyat və kompüter texnikasının idarə etmədə tətbiqi nəticəsində meydana gəlmişdir. Və onun nümayəndələri idarə etməyə riyaziyyatla ifadə oluna biləcək məntiqi proses kimi baxırdılar. Və ötən əsrin, demək olar ki, 60-cı illərində riyazi aparatlardan istifadəyə əsaslanan idarə etmə konsepsiyasının hazırlanması genişlənmişdir və bunun kömək ilə də riyazi analizin və menecerlərin subyektiv qərarlarının inteqrasiyası əldə edilirdi. Menecmentin mövzumuzun ikinci bölməsi haqqında, yəni müasir menecment və onun məqsəd və vəzifələri bu bölmədə biz əsasən menecmentin haqqında, menecmentin deməli menecer haqqında olan informasiyaları çalışacağım sizlərə verim. Menecment nədir? Menecment bazar iqtisadiyyatı şəraitində mövcud olan maddi, maliyyə, əmək və digər resurslardan səmərəli istifadə etməklə qarşıya qoyulmuş məqsədə yönəldilmiş və peşəkarlıqla həyata keçirilən müstəqil fəaliyyət növüdür. Menecment daha qısa şəkildə desək, bazar iqtisadiyyatı şəraitində idarə etmə deməkdir. Və bu proses özündə daha doğrusu aşağıdakıları əks etdirir. Yəni, mənfəətin əldə edilməsi məqsədi ilə firmanın fəaliyyətini, bazarın tələb və təklifini, həmçinin konkret istehlakçıların tələbatını ödəyə biləcək əmtəələrin istehsalına və xidmətlərin göstərilməsinə yönəltməkdir. Daha sonra istehsal məsrəflərini azaltmaqla mütəmadi olaraq səmərəliyi yüksəltmək, yəni az xərclərlə yüksək səmərəlilik əldə etmək. Sonra firmanın və onun istehsal bölmələrinin səmərəli fəaliyyətinə birbaşa məsul olan şəxslərin təsərrüfat fəaliyyətində deməli, müstəqilliklərin verilməsidir. Çünki bu fəaliyyətlə məşğul olan şəxslər onun daha səmərəli həyata keçirilməsində müstəqilliklərə malik olmalıdırlar. Hüquq və səlahiyyətlərin vəhdəti və onların bərabərliyinin təmin edilməsi. Eyni zamanda bazarda tələb və təklifin vəziyyətindən və məqsədli demək olar ki, bazarın konkret əmtəə xidmətlərinə olan münasibətindən asılı olaraq nəzərdə tutulan məqsəd və proqramlara yeri gəldikdə düzəlişləri etmək. Bundan başqa, optimal qərarların qəbul edilməsində lazımi hesabatların aparılması üçün deməli, avtomatlaşdırılmış və mexanikləşdirilmiş deməli, texnologiyalardan istifadə edilməsidir. Firmaların və müəssisələrin öz məqsədlərinə nail olması üçün bütün səviyyələrdə idarə etmə aparatına peşəkarlıq və rəhbərlik edəcəyi sahədə olan şəxslərə zəruri bilik və bacarıqlara malik olması mütləqdir. Menecment və menecer terminləri bayaq qeyd etdiyim kimi deməli, bazar iqtisadiyyatına keçidindən dilimizə, leksiyonumuza daxil olan anlayışlardan biridir. Menecment və menecer terminləri planlı iqtisadiyyat sistemində də idarə etmə, idarə etmə fəaliyyəti, direktor, rəhbər kimi terminlərin analoqu olmaqla yanaşı, bazar iqtisadiyyatı şəraitində idarə olunan təsərrüfat komplekslərinə aid edilirlər. Menecment termini idarə etmə termininin xüsusi bir hal
və yaxud da forması adlandırırıq. Yəni menecment idarə etmə termini menecment anlayışından daha geniş məna daşıyır, daha onun əhatə dairəsi daha genişdir. Çünki idarə etmə özü təbiətdə və ümumiyyətlə baş verən fiziki və insan fəaliyyətinin bütün demək olar ki, növlərinə aid olan proseslərin idarə edilməsində nəzərdə tutulur. Burada deməli eyni zamanda avtomobillərin idarə edilməsidir, cəmiyyətin idarə edilməsidir, dövlətin idarə edilməsidir. Bütün bunlar hamısı məhz idarə etmə fəaliyyətində özünü cəmləşdirir. Management termini Amerika mənşəli termin olmaqla İngiliscə management sözündən götürülüb və hərfi mənada başqa dillərə tərcümə olunmadığından beynəlxalq aləmdə, demək olar ki, bütün dillərdə management kimi işlənilir. Dediyimiz kimi, management yalnız o kateqoriya firmalara şamil edilir ki, onlar öz fəaliyyətlərini məhz mənfəət almağa yönəldirlər. Menecment yalnız sənaye təyinatlı müəssisələrə və yaxud da ki, firmalara deyil, eyni zamanda bazar şəraitində, bazar münasibətləri şəraitində fəaliyyət göstərən, müstəqil subyekt kimi fəaliyyət göstərən bütün təsərrüfat sahələrinə, banklara, sığorta şirkətlərinə, turizm firmalarına, mehmanxanalara, səhiyyəyə, nəqliyyat kampaniyalarına da şamil edilir. Və təşkilatın təsərrüfat fəaliyyəti elə bir iş üslubu tələb edir ki, onun əsasında qarşıya qoyulmuş vəzifələrin yerinə yetirilməsi üçün yeni imkanların axtarışı, ən müxtəlif mənbələrdən ehtiyatları cəlb və istifadə etməklə istehsal səmərəliyini yüksəltmək qabiliyyəti durur. Və menecmentin, menecment təşkilatlarının təcrübə fəaliyyətində məhz idarə etmə sistemi kimi reallaşır. Menecmentin özü bazar iqtisadiyyatı şəraitində deməli, bu sistemin inkişaf qanunları ilə tənzimlənirlər və müəssisələrin istehsal satış fəaliyyətlərinin bazarın dəyişən şərtlərinə çevik reaksiya verməsinə uyğunlaşdırılır və idarə etmə elmi kimi menecmentin vəzifəsi tədqiqatların təcrübi əhəmiyyətini yüksəltməkdən bu və ya başqa şəraitdə demək olar ki, təşkilatın fəaliyyəti problemlərinin təcrübi olaraq həll etməyə imkan verən prinsiplərin, metodların hazırlanmasına səmtləndirməkdən ibarətdir. Menecmentin başlıca vəzifəsi əldə olan maddi, maliyyə, əmək resurslarından səmərəli istifadə etməklə elə əmtə xidmətlərin istehsalını təşkil etməkdir ki, onlar istehlakçıların zəruri tələbatlarına cavab verməklə müəssisənin fəaliyyətinin rentabilliyini, onun bazarda sabit vəziyyətini təmin etmiş olsun. Bu dediklərimizi özündə birləşdirərək, menecmentin vəzifələri kimi aşağıdakıları biz sadalaya bilərik. Yəni, işçi heyətinə daha yaxşı iş şəraitini yaratmaq, mövcud imkanlar daxilində onların əmək haqqlarını yüksəltmək, əmək prosesinin bütün səviyyələrində yoldaşlıq, əməkdaşlığı qurmaq, yaradıcılıq atmosferi yaratmaq, firma əməkdaşlarının sərf etdikləri əməyin kəmiyyət və keyfiyyətlə asılı olaraq maddi həvəsləndirmə sistemini həyata keçirmək. Daha sonra yeni texnika və texnologiya yayılmış yüksək ixtisaslı kadrlardan istifadə etməklə istehsal prosesinin avtomatlaşdırılmasını təmin etmək. Deməli, daxili və xarici mühit amillərini nəzərə almaqla firmanın inkişafına konkret məqsədini müəyyənləşdirməkdən ibarətdir. Qarşıya qoyulan ümumiyyətlə məqsədə çatmaq üçün əlverişli nəzarət sisteminin təmin edilməsi. Bu vəzifələrlə yanaşı, deməli, menecmentin onların öhdəsindən hansı formada gəlməsi, onu hansı formada doğrultması məhz onun deməli, bazarda nəticəsini görmək olur. Yəni, müəssisə istehsal etdiyi məhsulların, göstərdiyi xidmətlərin
tələbatın hansı formada ödəməsindən asılı olaraq bu özünü demək olar ki, bazarda reallaşdırır. Bizim üçüncü bölməmiz menecmentin iyerarxiyası adlanır. Menecmentin ümumiyyətlə iyerarxiya nədir? İyerarxiya iqtisadiyyatın pilləli idarə edilməsi deməkdir. Yəni, menecment fəaliyyətini həyata keçirmək üçün mütləq idarə etmə mərhələlərini dərindən bilmək lazımdır. Bu idarə etmə mərhələləri özü elmi-texniki tərəqqinin inkişafından, eyni zamanda konkret tarixi şəraitdən asılı olaraq deməli, dəyişə bilər. Yəni, inzibati amirlik dövründə və yaxud da planlı təsərrüfat dövrü adlandırarak bazar iqtisadiyyatı dövründə idarə etmə mərhələlərində özünə məxsus bir formada təsnifləşdirilirlər. İyerarxiya dedik ki, iqtisadiyyatın idarə etmə sisteminin pilləli qurulmasıdır. İqtisadi sistemlər özləri də mürəkkəb dinamik bir struktura malikdirlər və sistemin iyerarxiyalığı məhz demək olar ki, xalq təsərrüfatının eyni zamanda idarə edən orqanların müxtəlif səviyyədə, mərhələlərdə qurulması deməkdir. İyerarxiya deməli, idarə etmə sisteminin tiplərindən biridir. Yəni, idarə etmə sistemləri özləri idarə etmə obyekti və idarə etmə subyektlərindən ibarətdir və bu iki üzvü ünsürün bir-biri ilə üzvü əlaqəsi məhz idarə etmə sistemini əmələ gətirmişdir. Burada idarə etmə sistemi deməli, özü bazar iqtisadiyyatı sistemində demə, özünə xas bir formada formalaşmışdır və ümumiyyətlə, ictimai istehsalın iyerarxiya əlamətlərinə bölünməsi iqtisadi sistemlərin optimallaşdırılması üçün mühüm bir əhəmiyyətə malikdir. Bazar iqtisadiyyatı sistemində idarə etmə iyerarxiyası, menecmentin iyerarxiyası 3 səviyyədə özünü təsnifləşdirir. Birinci olaraq aşağı səviyyə rəhbərləri kimi, ikinci orta səviyyə rəhbərləri kimi və üçüncüsü isə ali səviyyə rəhbərləri kimi təsnifləşdirilir. Aşağı səviyyə rəhbərləri bura əsasən kiçik rəhbərlər adlandırılır, kiçik rəislər adlandırılır. Bu səviyyə rəhbərləri özləri fəhlələr və digər idarə etmə işçiləri üzrə idarə etmə deməkdir. Kiçik rəhbərlər bilavasitə istehsal tapşırıqlarına nəzarət etmək, eyni zamanda ayrılmış ehtiyatlardan daha səmərəli istifadə edilməsi üçün cavabdehlik daşıyırlar. Bu səviyyəyə uyğun gələn deməli, vəzifələrə usta, usta köməkçisi, eyni zamanda şöbə müdürlərini və s. misal göstərmək olar. Aşağı səviyyə rəhbərlərinin işi həm gərgin, həm də rəngarəng olurlar. Onlar ümumiyyətlə, tez-tez iş prosesində baş verən dəyişikliklərə uyğun olaraq bir tapşırıqdan digər tapşırığa adlama deməli, iqtidarında olurlar. Ona görə də onların demək olar ki, işində gərginliklər eyni zamanda rəngarənglik baş verir. Aşağı səviyyə rəhbərləri bilavasitə orta səviyyə rəhbərləri tərəfindən əlaqələndirilirlər və bu işə nəzarət olunur orta səviyyə rəhbərləri tərəfindən. Müəssisələrdə bəzən olur ki, orta səviyyə rəhbərlərinin sayı o qədər ola bilər ki, onları da zərurət yarandıqda müəyyən qruplara ayırmaq lazım gəlir. Orta səviyyə rəhbərləri adətən iri bölmələrə və yaxud da təşkilati bölmələrə başçılıq edirlər. Onların demək olar ki, işinin xarakterləri məhz xeyli dərəcədə demək olar ki, bölmənin məzmunundan asılı olurlar. Orta səviyyə rəhbərləri ali səviyyə rəhbərləri üçün lazım olan informasiyaları toplayırlar və onlar ali səviyyə rəhbərlərinə ötürülürlər. Ali səviyyə rəhbərləri tərəfindən hazırlanmış qərarlar, daha doğrusu qəbul edilmiş qərarlar orta səviyyə rəhbərləri tərəfindən özünə məxsus formaya
salınaraq konkret bir şəkildə aşağı səviyyə rəhbərlərinə ötürülürlər. Ali səviyyə rəhbərləri isə demək olar ki, müəssisədə digər səviyyə rəhbərlərə nisbətən azlıq təşkil edirlər və ali səviyyə rəhbərləri müəssisələrdə əsasən lazım olan, yəni bütün idarə etmə qərarlarının hazırlanmasında cavab deyirlər və məsuliyyət birbaşa onların üzərindədirlər. Bazar iqtisadiyyatı şəraitində rəhbərlərlə yanaşı, ümumiyyətlə, menecer dedik ki, terminindən də biz istifadə edilik. Menecer kimdir? Menecer bazar iqtisadiyyatı şəraitində idarə etmə fəaliyyətini həyata keçirən şəxsdir. Başqa sözlə, menecer bazar şəraitində fəaliyyət göstərən firmaların təsərrüfat fəaliyyətinin konkret növləri ilə üzrə qərarların qəbul edilməsində müəyyən hüquqlara malik olub və haqqı ödənilməklə daimi vəzifə tutan və idarə edici şəxslərdirlər. Menecer dediyimiz tərifdən irəli gələrək menecerin özünün deməli bir sıra deməli tələblər qoyulur ona. Deməli eyni zamanda menecer özü ayrı-ayrı bölmələrdə və ya məqsədli proqram qrupları çərçivəsində konkret fəaliyyət növlərinin təşkilatçısı, bütünlükdə müəssisənin və onun ayrı-ayrı bölmələrinin rəhbəri kimi xarakterizə olunur. Menecer tabiçilikdə olanların rəhbəri kimi deməli xarakterizə olunur. Və menecerə qarşı qoyulan demək olar ki, tələblər çoxdur. Yəni müasir dövrdə peşəkar menecerlərə qarşı qoyulan tələblər ilk öncə menecer müəssisənin idarə edilməsi sahəsində ümumi bilik və bacarığa malik olmalıdır. Yəni menecer öz ixtisasından başqa həm o psixologiyanı bilməlidir, həm sosiologiyanı, fəlsəfəni bilməlidir, hüququ bilməlidir. Yəni öz ixtisasından başqa digər demək olar ki, sahələri də mükəmməl bilməlidir. Daha sonra müəssisənin təsərrüfat fəaliyyətinin növü və xarakterinin aslı olaraq aid olduğu sahədə qabaqcıl texnoloji proseslərə haqqında deməli yüksək biliyə malik olmalıdır və texnika texnologiyadan düzgün istifadəni etməyi bacarmalıdır. Menecment özü öz dilindən başqa xarici dilləri də bilməlidir ki, yəni bu da onun məhz idarə etmə fəaliyyətinin həyata keçirilməsində vacib olan əsas tələblərdən biridir. Menecerlər inzibatçılıqla yanaşı, sahibkarlıq vərdişlərinə malik olmalı, bazarda situasiyanı ələ almağı, deməli, bacarmaq və təşəbbüskar olmaq qabiliyyətinə də malik olmalıdır. Menecerlər əvvəlcədən yarana biləcək təhlükələri, deməli, aradan qaldırılması üçün müəyyən yollar fikirləşməli, müəyyən variantlara sahib olmalıdırlar. Çünki ondan çıxış yollarını problem yarandığı anda həll etməyi bacarmalıdırlar. Menecerlər özündən aşağı səviyyə rəhbərləri və işçilərlə razılaşma əsasında əsaslandırılmış düzgün qərar qəbul etmək və onun yerinə yetirilməsi üçün hər bir işçinin iştirak dərəcəsini müəyyənləşdirib onları arasında bölüşdürmək qabiliyyətinə də malik olmalıdır. Və menecerlər deməli ümumiyyətlə onlara qarşı qoyulan tələblərdən ən vacibi də ondan ibarətdir ki, menecerlər rəqib firmaların fəaliyyət sahələrini bilməli, onların hərəkət və fəaliyyətlərini təhlil edib, yəni müvafiq qərarlar qəbul etmək bacarığına da malik olmalıdırlar. Menecerlər firmanın öz mövqeyini saxlamaq və möhkəmləndirmək, eləcə də xarici bazarlarda və yaxud da digər bazarlarda mövcud olan vəziyyəti təhlil edib, araşdırmaq və onların deməli, iqtisadiyyatın dövlət tənzimlənməsi tədbirlərinə, tələbat konyunkturasına, tələbin xüsusiyyətlərinin dəyişmə istiqamətlərini də görməyi bacarmalıdır. Müasir menecerlərdən bunlara tələb olunur. Bütün bunlarla yanaşı olaraq demək olar ki, menecerə olan başlıca
tələb insanları idarə etmək bacarığının yüksək olmasıdır. Çünki yəni insanları əgər düzgün formada idarə etməyi bacarmazsa menecerlər, onda onlar bu işin öhdəsindən gəlməz və onlar heç vaxt demək olar ki, firmanı, müəssisəni qarşıya qoyduqları məqsədə yönətməyi bacarmazlar. Və bunun üçün də məhz insanların düzgün şəkildə idarə olunması üçün menecerlərə qarşı qoyulan tələblər də təsnifləşdirilmişdir ki, bunlar da özünün birbaşa tabeliyində olan işçiləri tanımalı, onların hər birinin adını, eyni zamanda onların deməli, formalaşma şəxsiyyətini, mədəni səviyyəsini və tutduğu mövqelərindən asılı olaraq fərdi yanaşmağı bacarmalıdır menecer hər bir işçiyə. Firmanın qarşısına qoyduğu məqsədə nail olması üçün görüləcək işləri işçilər arasında onların malik olduqları bacarığa, malik olduqları bilik və imkanlara əsasən bölüşdürməyi bacarmalıdır. Yəni, hər bir işçinin verilən tapşırıq onun bu işin öhdəsindən hansı formada gəlməsini menecer öncədən bilməlidir. Firmanın və işçilərin maraqlarını ədalətli bir şəkildə müdafiə etməli və birinin digərinə olan demək olar ki, münasibətini aydınlaşdırarkən haqsızlığa yol verməməlidir ki, bu da bəzən haqsızlığa düçar olan işçilərdə bu ruh düşkünlüyünə gətirib çıxarır ki, bu da müəssisələrdə həyata keçirilən o idarə etmə fəaliyyətində bir sıra problemlərin yaranmasına gətirib çıxarırlar. Firmanın düzgün fəaliyyət göstərməsi və eyni zamanda burada formalaşan o birliyin təmin edilməsi məqsədi ilə müəssisədə fəaliyyət göstərən bacarıqsız işçilərdən vaxtında xilas olmağı bacarmalıdır menecerlər. Onlar öz davranışları və hərəkətləri ilə məhz kollektivdə sağlam yoldaşlıq və qarşılıqlı əməkdaşlıq mühitini yaratmağı bacarmalıdırlar. Və müəssisə, firma və təşkilat olaraq onlar unutmamalıdırlar ki, onlar öz işçilərinin əməyi sayəsində, onların yerinə yetirdikləri fəaliyyət nəticəsində müəssisələr fəaliyyət göstərirlər, məhsullar istehsal edirlər və xidmətlər göstərirlər. Ona görə də firma mənfəət götürmək məqsədi ilə öz müştərilərinin, istehlakçıların tələbatlarını cavab verən əmtə və xidmətlər istehsal etmək qayğısına qaldığı kimi, onlar eyni zamanda öz işçilərinin də qayğısına mütləq qalmalıdırlar. Çünki məlum məsələdir ki, bütün prosesi nə qədər texnika, texnologiya inkişaf etsə də, sözsüz ki, bunu idarə edən insanlardırlar. Bugünkü mövzumuz haqqında bu qədər. Gələn mövzumuzda görüşmək ümidi ilə. Sağ olun.